Bismillahirrahmanirrahim. İlk öncə Allah həmd edirəm, səna edirəm. Sonra Emin qardaşımıza xoşbəxt ailə həyatı arzulayıram. Allahdan gözəl adları ilə, ucə sifətləri ilə diləyirəm ki, qardaşa nimət dolu, huzur dolu, xoşbəxt bir ailə həyatı keçirmək nəsib eləsin. Və Rasulullah sallallahu aleyhi ve sellemin yeni evlənənlər üçün etdiyi duanı demək istəyirəm. Bərəkəllahu ləkumə və bərək aleykumə və cəmə beynəkumə fi xeyr. Emin qardaşım, ən çox sevdiyim qardaşlardan biridir. Tələbələr üçün də, əxlaqı ilə, tərbiyəsi ilə, çalışqanlığı ilə seçilən qardaşlardan biridir. Və bunu mən belə hesab edirəm, mütləq şəkildə böyüyə tək olan mütləq böyüyü tək olan Allaha məxsusdur. Sonra mən Emin qardaşın valideynlərinə, xüsusən anasına və atasına öz təşəkkürümü bildirirəm. Həmçinin evinin ailə quracağım bacımın valideynlərinə, xüsusən də anasına öz təşəkkürümü bildirirəm ki, bunlar çox gözəl bir övladın dünyaya gəlməsinə səbəb olurlar və bunun üçün zəhmət çəkirlər və maddi və mənəvi bu insan üçün dəstək edirlər. Bu təklifdə qısa bir məsələyə toxunmaq istəyirəm Allah Təalanın müvaffaqiyyəti ilə. O da, möhtərəm müsəlmanlar, tarix boyu dünyanın hər qitəsində, hər tərəfində paltarsız insanlar tapılıbdır. Ac insanlar tapılıbdır. Susuz insanlar və kasıb, malsız, mülksüz insanlar tapılıbdır. Amma heç zaman inancsız insan yeryüzündə olmayıb. Və daima inanc üzrə olan insanlar tapılıbdır. Lakin burada insanların inancında fərq olubdur. Kimi tək Allaha ibadət edib, kimi Allahın yaratdığı hər hansı bir məxluqa, daşa, torbağa, quşa, heyvana və yaxud qəbirlərə və yaxud müxtəlif şeylərə. Ona görə, möhtərəm müsəlmanlar daima haqla batil bir-birindən daima dağıtışır və müharib edirlər və bu davamlı şəkildə daima olur. Və bir insan bu həyatda başqa şeyləri düşündüyü kimi ən azından dinini də, imanını da və yaxud da dininin, imanının, inancının doğru olub olmadığını da düşünməsi lazımdır. Necə ki, hər ixtisas sahibi, hər məsələdə ixtisas sahibini axtarırsa, eləcə də inancında, əqidəsində ixtisas sahibini müraciət etməlidir. Bugün təəssüflər olsun ki, ən böyük müsəlmanları üzən nədir? Müsəlmanların dinlərini lazımı şəkildə bilməməkləridir. Din dedikdə bəzi insanlar elə bilir ki, Quran oxumaqdan ibarətdir. Və yaxud da hər hansı bir mərasimdən ibarətdir. Və yaxud da əslində dindən olmasa da, məsələn, mövlid kimi və s. kimi şeylərdən ibarətdir. Bunları bilmələri lazımdır. Din, əziz qardaşlar, insan həyatında həm mədəniyyətdir, həm əxlaqdır, həm tərbiyyədir, həm inancdır, həm ibadətdir, hər şeydir. Bunu uzun müddət insanlar gözəl şəkildə öyrənmədiklərinə görə bugünkü gündə bu həqiqətləri qəbul etməkdə çəkinlik çəkirlər. Əvvəllər ata-babalarımız, keçmişlərimiz onların dini məhcəsində yaşamaqları bizlərə unutduruldu. 70 ildən daha çox hökm sürən komünizm sistemi insanların nəinki qəlbindən, hətta damarlarından belə Allahı həqiqi şəkildə tanımağa çıxartdı. Ona görə adətən bugünkü gündə yaş mərhələsi 40-ını keçən insanlar
bu şeyləri, həqiqətləri qəbul etməkdə çətinlik çəkirlər. Və bu ibtidaidən uşağın dili nitq etdikdən uşaqlara Allahsızlıq, ateizm və buna bənzər şeylər öyrədilibdir. Ona görə bugünkü gündə müsəlmanlara vacib olan odur ki, necə ki sağlamlıqları ilə maraqlanırlar, maddiyyətləri ilə maraqlanırlar, dinləri ilə də maraqlanmaları lazımdır. Necə lazımdırsa, dini əhlindən götürmək lazımdır. Bugünkü gündə müxtəlif informasiya vasitələrində eşidirik ki, deyilən radikal islam, orta islam, səhnəkar islam. Bir çox bunu eşidən müsəlmanlar da bunu bu şəkildə öz aralarında danışıb müzakirə edirlər. Görəsən, ey insanlar, bu deyilən şeylər həqiqətdir, yoxsa bunlar hamısı yalandır. Təbii ki, bunların hamısı yalandır. Çünki bu sözləri deyənlər qeyri-müsəlmanlardır. Ona görə müsəlman nə zaman dinini öyrənəcək ki, yəni müsəlman dinini qeyri-müsəlmandan götürdüyü zaman, o zaman dinini doğru biləcək, məncə hər kəs deyəcək ki, xeyr. Ona görə baxın, bugünkü gündə televiziyorda, radioda, qazetlərdə İslam pisləndiyi zaman müsəlmanların hamısı onu rədd eləməsə də bəziləri onu qəbul edir. İslam dinində İslam dini radikal ola bilməz. İslam dini sərt ola bilməz. İslama nisbət olan şəxslərdə bu baş verə bilər. Amma İslamda deyil. İslam dininin xüsusiyyətlərindəndir ki, heç bir şəxs fərdi şəkildə Muhammed sallallahu aleyhi ve sellemdən sonra İslamı fərdi şəkildə təmsil etmir. Və qiyamət gününə kimi etməyəcək də İslam dinini bütün yer üzündə olan müsəlmanlar təmsil edir. Bütün müsəlmanlar. Çünki heç kəs fərdi şəkildə masum, günahsız deyil, kamil deyil. Və heç kəs fərdi şəkildə İslamın bütün əmrlərini yerinə yetirib qadağanlarından çəkilə bilməz. Amma bütövlüyə gəldikdə müsəlmanların hamısı İslamı yerinə yetirirlər. Ona görə fərdi şəkildə bir müsəlmandan hər hansı bir xata meydana gələrsə, bunu İslama nisbət etmək olmaz. Bunu o şəxsin özünə nisbət etmək olar sadəcə. Gəlin biraz, tələsikdə olsa İslamda olan həqiqətlərə baxaq. İddia olunur ki, İslam dini uşaqlara fikir vermir. Uşaqların tərbiyəsi ilə maraqlanmırlar. Bunların maraqları saqqal qoymaq, balanı qaldırmaq və bu cür şeylərlə maraqlanırlar. Bu, doğru deyilmək ilə müsəlmanlar. Dini kitabları elm əhlinin gördüyü məsələlərdən oxumaq lazımdır. Onların məsləhət etdiklərinə baxmaq lazımdır. Adicə, sənin bugün gözün ağradığı zaman, göz həkiminə gedirsən, heç zaman sən göz həkiminin yanında qara ciyərdən soruşmursan. Çünki sən bu mövzuda ona güvənmirsən və ondan ən çox soruşarsan ki, qara ciyər haqqında hansı həkimi tanıyırsan. Kitab oxumaq istəsən, heç vaxt riyaziyyat müəllimindən ingilis dili kitablarını soruşmursan. Çünki onun bildiyi riyaziyyat kitablarıdır. Eləcə də dini kitablar, dini alimlərin məsləhət gördüyü məsələlərdən götürmək lazımdır. Baxın, İslam dini uşaqlara qarşı necə gözəl mövqeyə göstərir. Bir gün bir nəfər gəlir, bu nəfərin adı başqa bir rivayətdə adı Aqra ibn Həbis olur. Gəlir Muhammed s.ə.v-in yanına, görüb ki, Peyğəmbər s.ə.v-in nəvəsi olan Həsən r.ə.nin üzündən öpür və uşaqla oynayır, uşağı sinəsinə basır və buna sərt mövqeyi göstərir. Deyir ki, siz uşaqlarınızla bu şəkildə oynayırsınız mı? Rasulullah s.ə.v-in sifəti qızarır əsəbindən. Deyir ki, mən nə dedim ki, Allah sənin qəlbindən rəhməti çıxardırdır. Sən qəlbindən rəhmət çıxardılmış bir şəxsən, geçsən bununla maraqlan. Bu övladlarımızdır bizim. Və Rasulullah s.ə.v-in nəvələrini ötərdir. Müsəlmanların uşaqlarını gördükdə onlara salam verərdi. Əbu Hureyra deyir, Rasulullah s.ə.v ansarların övladlarının yanına gedərdi, onlarla bir-bir əl tutardı.
Bugün nəinki bir bahçı, sadəcə polis bəlkə də yolda, ona əl uzadan uşağa əl qaytarmağa özünə sıxışdırmadı. Bunu hər hansı bir din mənsubu eləsə, cəmat ona baxmadı. Amma bir müsəlmandan birdən bu baş versə, bu hər yerdə dinə gətirilir. Ona bir hədəflər bugün İslam dini. İslam dini heç vaxt radikal ola bilməz. Ədalətli bir dindir. Muhammed sallallahu aleyhi ve sellem'in yanında bir kişi geldi dedi ki, ya Resulullah, geldim daş kimidir. Hiç ne bana tesir edemedi. Resulullah sallallahu aleyhi ve sellem dedi ki, kalbin yumuşak ve karakterin yaxşı olmağını isteyirsen mi? Get yine, yetimi sevindir yine, onun karnını doyur yine ve elini onun başına çek yine. Göreceksen ki, kalbin ve köksün aşılır. Rasulullah sallallahu aleyhi ve sellem bir gün eşitir ki, Enes ibn Malik'in küçük kardeşi, 3 yaşında olan kardeşi, kuşu ölür, elinde olan kuşu ölür ve uşaq üzülür. Evinden çıkır Muhammed sallallahu aleyhi ve sellem, gelir Enes ibn Malik'in kardeşinin yanına, Umeyr'in yanına, onunla zarafat edir ve uşağı güldürür. Bu cür uşağa karşı mövqeyi olan bir dinə, rəhmətsiz və səhv bir dindir demək olarmı, qardaşlar? Qəsimliklə olmaz. Rasulullah sallallahu aleyhi ve sellem İslam cəmiyyətinin daim mehriban və möhkəm olmağı üçün ümmətə üsullar qoyubdur. Bilirsiniz, dul qadını niyə dul qadın deyil adətən? Ərəb dilində ona ərmələ deyilər, ərmələ. Yəni, irmə sözündən götürüb, o da fağır və kasıb deməkdir. Adətən kişi saxladığı üçün qadını, əri öləndə qadının gəlir yolu kəsildiyi üçün fağırlaşır. Rasulullah sallallahu aleyhi ve sellem qadın bu fağırlığı hiss etməsin deyə, buna görə üzülməsin deyə qadına böyük önəm verir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Buxarinin rivayət etdiyi hədisində, Əs-sə'i aləl-ərmələti vəl-miskin kəl-mücahidi fi səbilillah. Əl-qaim lə yəftur və s-saim lə yəftir. Deyil Rasulullah sallallahu aleyhi ve sellem, dul qadınlara, ərsiz olan qadınlara, kasıb olan qadınlara və yeməyə çörəyi olmayan kasıblar, əl uzadanlar, onlara baş çəkənlər Allah yolunda döyüşən insan kimidir. Və nəinki bu, gecələri namaz qılan, yorulmadan, gündüzləri iftar eləmədən oruç tutan insan kimidir. Bir müsəlman bu fəziləti eşitdiyi zaman görürsən qadına, bir yazığa, bir miskinə əl tutmaqdan imtina edər, etməz. Kimdir bizi bu rəhmətə, bu insafa, bu ədalətə yönəldən qardaşlar? İslam dinidir. İslamdır bunu öyrədən. Muhammed sallallahu aleyhi ve sellem bir gün yolda gedərkən bir dul qadın çağırır. Adı ilə çağırır ya Muhammed. Bugün bəzi insanlara adını desən, incir ki, nəyə görə ləqəbim demirsən? Ya rəisdir, ya şeyxdir, ya filandır, ya filandır. Rasulullahın adını çağırır. Rasulullah sallallahu aleyhi ve sellem bəzən bizi çağıran olanda sifətimizi çevirir. Bütün bədənini çevirir. Və qadının yanına gedir. Deyir ki, səni hara rahatdır orada otur ki, yanında oturub ehtiyacını gedirə bilim. İstədiyin şey yaxşı eşidim. Demir ki, gəl mənim kabinetimdə söhbət edəyək. Deyir, səni hara rahatdır, gedir orada otur yine. Budur Rasulullah sallallahu aleyhi ve sellem qadınlara qarşı olan mövqeyi. Muhammed sallallahu aleyhi ve sellem səfərlərinin birində görür ki, o vaxtı bilirsiniz, miniklər dəvə idi. Dəvənin belində otaqlar olur, kabina kimi şeylər olur, qadınlar onun içində oturardı. Və görür ki, dəvənin yedəyinin tutub çəkən şəxs dəvənin tələsi kəparı. Deyir ki, rifqan bil qavari, şüşələrə qarşı yüngül davran. Yəni, dəvəni sürətlə sürüb də dəvənin belində olan qadınları incitmə. Peyğəmbər s.ə.v onları şüşə adlandırır, bir şüşələri incitmə. Elm əhli deyir, bilirsinizmi, Rasulullah s.ə.v qadını niyə şüşə adlandırır? Çünki qadının bir qəlbi tez sınır, töv şüşə kimi sınır və gec bitişir. Ona görə Rasulullah s.ə.v istəmir ki, onların nə olursa olsun qəlbi qırılsın. Bu cür əgər İslam dini qadına önəm verirsə, maraq verirsə, kimsə deyə bilər ki, İslam dinində qadına zülüm var,
Onlar zövcələrini çadırın altında boğurlar. Onlara günəş görməyə imkan vermirlər. Belə deyə bilər. Xeyr möhtərəm qardaşlar. Şeyxülislam İbn Teymiyyə rəhməhullah deyir ki, bəzi insanlar çibin kimidir. Çibin. Ancaq yaralara qonur gedib. Bir müsəlmanın milyonlarla həsənətlərinə deyil, bir şey baş verdikdə ancaq və ancaq ona baxırlar. İslam dini qadına ana, istər ana olaraq, istər zövcə olaraq, istərsən qız olaraq qadın cinsinə, qadın növünə İslamın böyük bir əhəmiyyət verir. Söhbətin əvvəlində də mən atalardan çox analara təşəkkür elədim. Çünki Rasulullah s.ə.v. bizə bunu özü öyrədir. Sahabələrdən bir gəlir, deyir ki, ya Rasulullah, ən çox üzərində haqqı olan kimdir? Peyğəmbər s.ə.v. deyir ki, sənin anan. Deyir, sonra kimdir ya Rasulullah? Deyir, sənin anan. Deyir, sonra kimdir ya Rasulullah? Deyir, anan. Dördüncü dəfə deyir ki, atandır. Biz atalar, biz kişilər, möhtərəm qardaşlar, həqiqəti etiraf etməmiz lazımdır. Adətən, bəzi, baxın, adətən ailədə kişiləri yetişdirən, istərsən doktor olsun, istərsən mühəndis olsun, istərsən alim olsun, istərsən bir insan əxlaqı ilə, savadı ilə və s. kimi şeylə tanınsın, adətən buna səbəb olan analardır. Atalar çox zaman ailə tərbiyəsindən qəflətdə qalırlar. Səbirsizlikdən və işlərin çoxluğundan ailə tərbiyəsindən yetəri şəkildə maraqlana bilmirlər. Ən çox əziyyəti çəkən kimdir? Qadınlardır. Ona görə onlar daha çox təşəkkürə layiqdirlər. Qız olaraq, baxın, qız olaraq da İslam dini qadına önəm verir. Ayşə radiyallahu anhə deyir ki, bir gün bir dilənçi gəlib qapımı döyür və qucağında iki qızı var idi. Deyir, evimdə üç xurmadan başqa heç nə yox idi. Apardım, deyir, o dilənçiyə verdim.